də dostlar 10-cu sinif e, deməli <coughs> rəssam və, qəs və qəssab haqqında mətnimizdir. Mətni istəyi birinci oxuyun, balaca bir mətndir. E, bu mətninə e, rəssam əslində kənd cəmiyyətinə kömək edirdi, sadə bildirmirdi və qəssaba pul verməklə cəmiyyəti ət bayramasını xahiş etmişdi. İndi deyir ki, e, yoxsa şəxsin fikrincə. İndi mətnə oxuyun, birinci e, oxuyanlar da ki bilir zatən. Deməli, yoxsa şəxsin fikrincə qazandığı çox olan şəxslər kəndin hesabına hesablarına ə, kəndin hesablarına kömək etməlidilər. Aha, burada yəni deyir ki, rəssam qəssabdan daha çox pul qazanırdı onun fikrincə. Sonra deyirdi ki, ə, deməli ə, Deməli, qazancın çox olan kəndləsində deyir düz yerdə, yəni qazancın çox faizsə o paylamalıdır. Ona görə biri götürməlisiniz, biri olacaq, bir götürməlisiniz. E, bir olan cavabım olacaq. 1. Kənd adamları rəssaman dərin nifrət hissi ilə yanaşırdılar. Onun fikrincə elə deyildi. Yəni əvvəl öyrətməmişdi, amma 4-də bəzi şeylər kəndin qəsəbənin qəsəbəna öyrənmək lazımdır. Bəli. Yəni orada paylırtaq vəziyyəti, amma əslində əti paylaşmasını təxir edən kim idi? Yəni pulu ilə rəssam idi. Bütün öyrəngə bilmişdiniz onun <coughs> qarşılığını simit simit dedikdə yəni qənaycil, xəsis, 2 3. Baxın burda 2 3. Düz gətirdik də. Bəli. Mətnə rəqəm yazmaq istəyən genişləndirə biləcək hissə acılığı müəyyən edir. Deməli, kiçik e, bir kənddə yaşlı bir rəssam yaşayırdı. <laughs> Deməli, o gözəl rəsmlər çəkir, sonra da yaxşı qiymətə satırdı. Deməli, ə kənd cəmiyyəti deməli orada hesab edəndə sizə kimisə sualan bu rəssam kənd cəmiyyəti ilə qayna və qarışmırdı. Bəli. Yəni burada o götürəcəksiniz birə C bəndinə götürəcəksiniz. Sonra artıq insan rəssam indi götürək B-ni görək hansı olacaq. Artıq insan rəssamdan uzaq gəcək, ona şəxsən belə vermirdilər ə o cəhətə xəbər yəcə hə, insiz simiz insandır. Sonradan artıq nifət edəcək. Təbii ki, 2-də b bəndə, 2-də b bəndə e, b variantı oldu. E, çünki burada artıq. Sonra ə e, toğri fikr ifadə edən sağ əlin verdiyini, sol əlin bilmir düzdür, mətninə uyğun olaraq götürür. Sağ əlin verdiyini, sol əlin bilməməlidir. Birdə ki, bilib bilmədən insanlar haqqında mənfi rəyin formalaşması 1 4. Mətnə əsasən, e, demək demək olmaz rəssam fikir çəkdiyi üçün xəsteləndi. Xeyr, orada elə bir şey yox idi. Kənd cəmaət rəssamı var, dövlət nəsə tapırdı. Deməli, qəssab payladığı ətdən qazanc əldə edirdi. Hə, axırda bildi bu nu, 2 getdi, 2 getdi, 2 getdi. Bir yanlışdı, üçün 4-ə baxırıq. Hə, 4 də götürmüşdü də zətn 1 4. Kənd adamları arasında birlik var idi. Yəni Birləşmiş dillər də ə, axırda ə, birlik elib, rəssamə qarşı hətta ya, belə deyə yasa belə getmədilər. Mətndə sənin rəssamın insanı keyfiyyətləri. Bu rəssam bağlı, rəssam idi, həmçinin yardımsevər idi. Mətəsənə nöqtəyə uyğun olan fikri yazın. Hana? Hə. Kənd damları bunu işləndə rəssama göz ə, göstərdikləri münasibətdə göz çox məşğul oldular, amma artıq gecə deyə yaza bilərsiz. 8-ci sualda mətnə sən cümləni tamamlayın. Səbəb nədir ki? Qəssəb aidəki 3 dəfə havayət hə palırdı? Səbəbi odur ki, rəssam ona pul verirdi. Rəssam evinə gələn adama cavab vermir. Nəticəsi odur ki, artıq gedir kənddə o həmin insan ə, rəssamın simic olduğunu deyir. Qarşısına belə bu işarə qoyulmuş, beşbucaqlıq demək məcazi məna da. Məcazi məna nəyidir? Məcazi məna ilk üç ifadəni seçib yazın. Hə, ilk üç ifadənin məcazi məna da olsun, amma sırayla deyəndə yəqin ki Demə, günlərin biri yaşlıdıyamsa xəstənim yorğan döşəyə düşür. Yorğan döşəyə düşmək bir əlamətdir. Kənd cəmiyatında heç kim ona baş çəkmir. Baş çəkmir. İki mənanadadır. Yəni ikinci mənasında qozarəsəcəm evdə tək tanadır dünyadan köçür. <coughs> Deməli, dünyadan <coughs> Əlbəttə dünyadan köçürdü. O da məcazı mənasındadır. Dünyadan köçmək həqiqət deyil ki, aforismi mətn məzmunla əlaqələndirin. Yalnız yaşlığa yetmək yetməz, yaxşı incələndirilə etmək lazımdır ə deməli burda yəni incəlikdə necə söhbət getdi? Rəssam pul verməyi verir, amma ə, deməli axırda onun yanına gələn insana, yəni incəliklə demədik ki, elə mən ona pul yərirəm, yəni belə deyə də. Yəni çobudluq halda belə deyə, cavab verməyələr. İnsana da onda pis başa düşdülər. Belə əziz dostlar, ə, deməli buyurun oğullar hər birinizə